bizə at həvəskarı demirlər, bizə at saxlayan, bizə at xəstəsi deyirlər. Atla xəstə olmaq lazımdır. Əgər at xəstəsi olmasın, atla məşğul olmağın mənası yoxdur. Atı qədər sevəsən, ata nəfəs verəsən, atla nəfəs alasan. Bu sevginin qaynağı Elşad Mehdiyevin babasıdır. Qarabağ atlarının Lənkərana gətirilməsinin isə maraqlı tarixçəsi var. Babam 17-18-ci ildə Qarabağ müharibəsində ermənilərlə vuruşda iştirak eləyib, oradan gələndə Qarabağ atları gətirib və artırıb sayını çoxaltmışdı. Sonra Sovet hökuməti bərpalarından sonra həmin atları kolxoza təhvil vermişdi, ikisinin üçün özü üçün saxlamışdı. Qarabağ atlarımız həmişə dünyada öz sözünü deyib və tanılıb, sərgilərə qatılıb, müxtəlif qızıl medallara layiq görülüb. Bu Qarabağ atlarını təkcə Qarabağ bölgəsində yox, torpaq iqlim şəraiti əlverişli olan digər bölgələrdə də yetişdirmək, artırmaq mümkündür. Bu da təsdiqə. Müsahibimiz Lənkəran təbiətinin verdiyi imkandan gözəl şəkildə yararlanıb. Təsərrüfatındakı Qarabağ atlarının baş sayını 18-ə çatdırıb. Əvvəl birini aldım, sonra ikincisi, üçüncüsü, dördüncüsü və ilə axır və görüşdürdüm Azərbaycanın ən gözəl Qarabağ atları ilə, məsələn, Avatarla, Xanxanla, Sərabla. Bu atların içərisində Avatarın evladları, nəvələri var, Xanxanın evladları, nəvələri var, Sərabın oğlu var. Atın belində hər kəs özünü güclü, inamlı, sağlam, gümrah hiss edir. Ona görə də at ən yaxşı fizioterapiya hesab olunur. Atların sağlam yetişməsi çox vacibdir. Ona görə də sahibi onların qida rasionuna xüsusi diqqət yetirir. Elşad Mehdiyev bu cinsin inkişafında göstərdiyi xidmətlərə gündən fəxri fərmanla təltif olunub. Müsahibimiz yetişdirdiyi atları Azad Qarabağa, onların tarixi vətənlərinə hədiyə etməyi də düşünür. Əmin idim ki, biz Qarabağ torpalarını azad edəcəyik və bu atları öz vətənlə qaytaracaq. Mən də bugünkü gün bu gözəl atları yetişdirməkdə məqsədim o idi ki, bunları haçansa aparıb Qarabağ torpalarında yerləşdirək. Lazım olarsa Qarabağ at zavoduna pay da verərəm, dövlə almaq üçün at da verərəm və əminəm ki, gün gələcək bu atlar öz torpaqlarında qaçıb çapacaqlar və kişniyəcəklər.